Bəxtim açılıb, son vaxtlar 2-3 evlilik təklifi almışam. Bu sözləri aktrisa Pərvin Abiyeva sosial şəbəkədə yazıb. Sənətçi izləyicilərinin ona ünvanlandığı sualları cavablandırıb. Pərvin bir gün hər şeyi atıb başqa ölkədə sizi dərəcəsinə sevən biri ilə yaşayardın sualına bəli. Sevgidən qidalanıram, eşq qadınıyam cavabını verib. Aktrisa ünvanına yazılan tənqidlərdən dostlarının onun yanında olmamasından yazıb. İnsanlara kömək etməyi, üzlərini güldürüb, sevindirməyi xoşlayıram. Bundan həzz alıram. Çox vaxt deyirəm ki, etməyəcəm, bitdi. Yaxşılıq edəndə maddi heç nə gözləmirəm. Gözlədiyim tək şey pis günümdə yanımda olmalarıdır. Heç olmasa bir zəng, xoş söz, mesaj yazsınlar. Mən ayağa qalxandan sonra bir çoxunun yadına düşdüm.